ATƏT-in Minsk qrupunun həmsədrləri bəyanat yayıblar. Bəyanatda qeyd olunub ki, həmsədrlər atəşkəsin gücləndirilməsi istiqamətində atılan bütün addımları məmnunluqla qarşılayırlar və tərəflər arasında 10 noyabr 2020-ci il tarixində əldə edilən üçtərəfli atəşkəs bəyanatının icrasını yaxından izləyirlər. Həmsədrlər həmçinin müzakirə nəticəsində köçkün düşənlərin yenidən məskunlaşması, Habelə bölgədə nəqliyyat və rabitə xətlərinin blokdan çıxarılmasına yönəlmiş konstruktiv müzakirələrlə bağlı davam edən irəliləyişləri alqışlayırlar. Bildirilib ki, qarşılıqlı etimat mühitinin yaradılması, ərazilərin təsirli minalardan təmizlənməsi üçün lazım olan bütün məlumatların mübadiləsi vacibdir. Həmsədrlər bölgəyə işçi qüsur səfərləri bərpa etmək hazır olduqlarını da vurğulayıblar